Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunda isə Cümhuriyyət ili çərçivəsində Azərbaycan qəzetinin 100 illiyinə həsr olunan elmi konfrans keçirilib. Bildirilib ki, Azərbaycan Xalq Cümhuriyyəti tarixinin öyrənilməsində 1918-ci ildən nəşr olunan Azərbaycan qəzetinin də böyük rolu var. İlk nömrəsi 1918-ci il sentyabrın 15-də Gəncədə Azərbaycan dilində nəşr olunan Azərbaycan qəzeti Türk və İslamçılığa aid məqalələrə Azərbaycanın səhifələri açıqdır yazısı ilə fəaliyyətə başlayıb. 1918-20-ci illər ərzində qəzetdə Azərbaycanın ictimai, siyasi, iqtisadi və mədəni həyatı ilə yanaşı erməni daşnaq qulduru Andranikin Zəngəzur, Naxçıvan və Qarabağda törətdiyi soyqırımı, vəhşiliklər haqqında məlumatlar dərc edilib. Bu mətbu orqan Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin fəaliyyətini də geniş işıqlandırıb. Ölkəmizdə elan olunan Cümhuriyyət ili çərçivəsində Azərbaycan qəzetinin 100 illiyi ilə bağlı keçirilən elmi konfransda Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Yaqub Mahmudov bu barədə məlumat verdi. Onun sözlərinə görə Azərbaycan Xalq Cümhuriyyəti tarixinin öyrənilməsində qəzetdə dərc olunan materiallar ilk mənbə kimi böyük əhəmiyyətə malikdir. Bizim müasir Azərbaycan Respublikası Cümhuriyyətin varisi olaraq bu qəzeti özünün mətbu dövlət orqanı kimi qorudu, saxladı, inkişafına xüsusi önəm verdi. Heydər Əliyev, ulu öndərimiz bu qəzeti yaşatdı, hər cürünə şərait yaratdı, yubileylərini keçirdi. Bugün Azərbaycan dövlət Azərbaycan qəzetinə xüsusi önəm verir, jurnalistlərimizə xüsusi qayğı göstərir. Konfransda Azərbaycan qəzeti müstəqilliyimizin atributu kimi adlı məruzə ilə çıxış edən millət vəkili Azərbaycan qəzetinin baş redaktoru Bəxtiyar Sadıqov bildirdi ki, müstəqil dövlətimizin quruculuq və inkişaf dövrünün salnaməsini öz səhifələrində əbədiləşdirən mətbu orqanı Xalq Cümhuriyyəti zamanında dərc olunan Azərbaycan qəzetinin varisidir. Konfransda Azərbaycan qəzetinin 1993-2017-ci illərdə dərc edilən sayıları çap və elektron variantda Tarix İnstitutuna təqdim olundu. Eyni zamanda Tarix İnstitutu tərəfindən Azərbaycan qəzetinin 100 illiyi münasibəti ilə təşkil olunan kitab sərgisindəki nəşirlər qəzetin redaksiyasına hədiyə edildi. Konfransda tarixçi alimlər müxtəlif mövzularla çıxış etdilər. Mənsur Əsənov, Taleh Yolçuyev, Nərmin Xəlilova xəbərlər.